Köhnə Qələbə Parkı eləmə? Köhnə Qələbə Parkının həyətində iki mərtəbəli bina ermənilərin bombardımanına məruz qalmışdı müharibə dövründə. Bilirsiniz ki, Gəncəni atəşə tutmuşdular, mülki ev, əhalini, evləri bombardıman etmişdilər və bu zaman Gəncədə xeyli sayda insan tələf olmuşdu və evlər, insanların mülkləri ziyan görmüşdü. Və həmin ailələr hal-hazırda toplaşıblar, öz iradlarını, şikayətlərini bildirirlər. Onların yaşayış evləri, mülkləri dağıdılıb. Hələ də onlara heç bir yardım, köməklik göstərilmir. Ayrı və onlar iddia edirlər ki, ayrı seçkilik salınır. Və onlar icra hakimiyyətində olublar və icra hakimiyyətində deyiblər ki, gedin kimə nə istəyirsiniz deyin, hara istəyirsiniz gedin, biz sizə kömək göstərməyəcəyik. Bizdik deyil. Buyurun xanım, əvvəl sizdən başlayıb, özünüzü təqdim edin. Mən Məmmədova Sevda xanım. Özüm bu dəqiqə hal-hazırda hərbiçi anasıyam, oğlum döyüşlərdə olubdu, Füzulidə, Qubadlıda, Laçın axırıncı kəndlərinə qədər gedib çıxıblar, Murovdağda, Buzluq kəndində, yəni hər yerdə oğlum döyüşdə olubdu. Döyüş müddətində bizim bu Qələbə Parkını düşdü, gətirdik, raket atdılar. Hamımız səpələndik, ora bura hamımızın evi dağıldı. Mən şəxsən öz oğlumun halindaydım, heç bilmirdim harada nə gəldi, nə oldu, nəsə ara sakitləşdi, müharibə qutardı. Cənab prezidentimiz pul ayırdı dağılan evlərə ki, yəni qısa danışıram ki, yəni biraz yəni çox vaxtınızı aparmamaq. Buyurun, buyurun. Pul ayrıldı ki, bu Qələbə Parkı ətrafında dağılan evlərin hamısı təmir olunsun. Dəymiş ziyan ödənilsin və hamının adına kart ayrıldı. Stres pulu 1000 manat hamıya pul verildi. Şəxsən mənə, bu xanıma, qonşumuz İlham bəyə bizə pul verilmədi. O kart ayrılmadı. Biz də getdik icra hakimiyyətinə, şəxsən Arzu müəllimin qəbulunda olmuşuq, Nəsir müəllimin qəbulunda olmuşuq, dəfələrlə getmişəm, mənə deyibdik, get kimə şikayət edirsən elə. Bizlik döyülü, Bakı gərək bizə pul ayrılar, biz də sizə pul verək. Mən də deyirəm ki, şəxsən, nətər olur, hamıya bu teritoriyada, hamıya ayrılır o pul. 3 dövlükdə, daşı 4-5 nəfəri sadəcə tanıdıqlarım bunlardır. Tanıdıqlarım. Bəli, tanıdıqlarım bunlardır. Bizə o kart, o 1000 manat verilmədi. Hər dəfə də getdikcə bizim Allahdır, deyir, gedin, yaxşı olacaq, biraz da dözün, narahat olmayın, pul ayırırıq, o bir həftə gələrsiniz, bu bir həftə gələrsiniz, adınıza kart olacaqdır, gəlib pulunuzu götürərsiniz. Evimizi remont eləməklə, mən öz evimi remont elədim, oğlum hərbici, gedib deyirəm ki, oğlum gedib döyüşüb orada burada, deyir, borcuydu elə, ladan, onun borcudursa, sizin də borcunuzdur bizə qulluq eləmək. Cənab prezidentimiz, hörmətli prezidentimiz nə deyibdi? İnsanları, vətəndaşları incitməyin, cənab məmurlar. Onlar da bizi belə incidir, bizi incidirlər, get gəl, get gəl, bizim pulumuzu vermirlər xanım. Nə gəlib baxan yoxdur, nə bir dəfə baxan yoxdur, nə də bir dəfə maraqlanan yoxdur. Özümüz gedirik dalından, hələ gedəndə də hələ bir deyirlər ki, gedin kimə də nə deyirsiniz eləyin. Nəsir müəllim. Nəsir müəllim, demişəm, Nəsir müəllim deyir ki, bizim də flankasımız şəhid olubdu, nə varım sənin oğlun döyüşübdü, deyirəm, mən səndən istəmirəm, cibinə girmirəm ki, prezidentin mənə ayırdığı diqqəti, pulu mən səndən istəyirəm, nəyə görə mənə diqqətdən kənarda saxlayırsan ki, bu teritoriyada ayrı seçkini salırlar, kimin evini remont edirlər, kiminkini eləmirlər, kim ki gedir, şikayət edir, dava qırğın sarır, biraz da pis çıxmasın, hayasızlıq eləyir, onun işlə baxırlar, kim ki sakit oturur, mənim kimi, şəxsən hərbiçi ailəsiyəmə, oğlum bu dəqiqə hal-hazırda hərbiçi işləyir. Bu dəqiqə lazım olsa, Allah zor olsa, müharibə düşdə birinci aparacaqlar. Amma gəlib baxan yoxdur. Bizim başımız altında belə yastıq qoyurlar. İndi bizim 1000 manatımızı Nəsir müəllim, Arzu müəllim dəfələrlə qəbulunda olmuşuq. Dəfələrlə mən başımda da yastıq qoyurlar ki, gedin xanım, yaxşı olacaqdır. Adınız kompüterdə, adım kompüterdə var. Adınız kompüterdən çıxıbdır. Şəxsən var ki, orada Məmmədov Zülfiqar Atabalov, bəli, gələcək. Bu xanımın da adı var, qonşumuzun da adı var. İlham bəyin də adı çıxırdı, amma bizim haqqımızı yiyirlər xanım. Zəhmət olmasa buna bir... Bəli, yayımlı canlıdır. Bir də Sevda xanım, siz öz vəsait hesabınıza evinizi remont elətdir. Bəli, öz vəsait hesabınıza. Amma adam hakimiyyətlə imkanı yoxdur, heç bunu edə bilmir. Mən niyə? Mən çünki... Banka girmişəm. Siz banka girmişəm. Banka girmişəm. Mədədən, bəxin, dedim ki, sizə. Biraz o vuruluyum. Banka girmişəm, bankdakı, oğlumun adına bir dəqiqə bank olubakda krediti var. Onun üstünə faiz gəldilər. 400 manatı gətirdilər, mən 830 manat elədilər. Bax, Bankov, Baku. Gedirəm, deyirəm, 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 mənə fərqi var. Fərqi yoxdur mənə.
siz üzə məhkəmə işqalasına gəlib çatırsınız, gətirin 500 manatı ödüyün ki, onu mən deyirəm qadan bu öz gedib kefə getməyib, ha, bu Qubadlıda olub, Zəngilanda olub, Laçında olub, döyüşdə olub bu uşaq. Prezidentin göstərişini icra eləmirlər. Xeyr, icra eləmirlər. Məmurlar bizi incidir, otururlar kresloda, bizi incidirlər, vətəndaşları incidirlər. Buyurun, nənə, özünüzü təqdim edin, neçə yaşınız var? 80 yaşı var. Aha, buyurun. Bax, 61 burada yaşayıram. Azərbaycan yoldaşı olmuşdum. Çəkilişin də var, fakt vaxt göstərə bilərdiniz. Bax, hamısı biz qonşuyuq, bilirlər, tanırlar. Sizin eviniz müharibə dövrü zamanı gəncə ateşə məruz qalıb və mülki əhali evlər bombardıman edilmişdi. Yəni, həmən bu nənənin də evi o zaman dağılıbdı. Qoyunçəlik təxırlıb, hər şeydə təxır tökülür. Ölmürəm, bəyirəm, ölmürəm də. Deyirəm, gəlsinlər, şəkili çəksinlər, taxsınlar. O zaman da şahidi olmuşdu, buralar bombardıman olmuşdu, evlər dağıdılmışdı. Həmdə nə qədər mülki əhali var idi ölən yaralanan. İndi bu vətəndaşların istəyi, tələbi nədir? O işçilər ki, hansı ki, ayrılıqdır, ki, o işlər. Gəlirlər bu xanıma məsəl üçün. İndi mən özüm getdim, banka girdim, düzətdirdim. Bu xanıma gəldirlər ki, filan qədər pul verək, özünüz remont edin, bu da atqaz eləyibdir. Deyib, mən bu boyda evim 1000 manat görürsə, gəlirlər. Hə, 1000 manat verək özünüz edin. Hə, özünüz edin. Kimdir həmən şəxs, ad soyadın deyərdiniz? İşçilərdir. Mən atqaz heç kimi heç nə demirəm. Yəni, bu evi remont eləməyə görə? Yox. Gəlib remont eləmək istəyiblər, deyirsən... Yox, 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 yox. Hə, ümumiyyətlə, yəqin ki, təklif olunmuyubdur, amma 1000 manat... Qafı dayan olmuyubdur. Hə, siz... Qafı dayan olmuyubdur. O da qədər, mənə xadədə, remont eləmək gəlmişdir, mən qoymadım. O, nədər edədi? O dedi ki, üç otağını da açar ver, üç otağını. Elə deyildi. Dedim ki, verirəm ki, bu evini düzəl, mən bütün verişini orayıqım. Qalanı sənə aşar verirəm, nə eləyirsən elə. O da eləmirəm. Maraqlanan var mı? Sizlə maraqlanan var mı? Yox, yox, yox. Harada qalırsınız, eviniz uçuşdur? Yox, yox, yox. Nə maraqlanan yoxdur, nə soruşmurlar ki, mən bu neçə aylar hərdən yatıram, hərdən qalıram. Yaxşı qadındır, dəfələrlə icra hakimiyyətində olubdur. Ancaq çox təəssüf ki, bu qədər başlarına kömək edəmək. 5 dəfə boyu, bir dəfə mən aparmışam, 3-4 dəfə özü gedir. Hörmətli izləyicilə bu videoları paylaşaraq insanlara kömək ola bilərsiniz. Bəyinəmin paylaşın ki, adiyyatı orqanlar görsün, bu insanların problemini həll etsin. Sevda xanım, neçən ailə var ki, hal-hazırda, bax, bu cür diqqətdən kənarda qalır və məmurlar nə istəyirlər edirlər də, yəni, baxmırlar, neçə ailə siz təxminən? Bu tərəfdə çox xanım, aşağı 5 mərtəbədə də var. Demək olar ki, təxminən bir 17-20 ailə ki, yəni ki, belə diqqətdən kənarda qalır. Yəni, seçkinlik eləyirlər. Bu, elə bir, haradasa da bir... Səbəb nədir o seçkinlik eləməyə səbəb? Valla, mən də bilmirəm. Bəlkə onların qohumlarıdır, tanışlarıdır, ona görə onları... Bu teritoriyədə biz də bizdə nədə oluruq. O biri qonşuya kart verilir, bizə verilmir. Qonşuların hamısının gəlb kimliyini götürürlər, bizdən götürmürlər ki, yox, sizin adınız gəlmir. Nədər olur? Bomba düşüb, mən də bu teritoriyədə oluram. Mənim evim dağılmıyordu də, mənim evimə olmaz. İkinci mərhələdə görək ki, bizə kart verəcəkdilər. Evdə olmuşsunuz, yalanan deyirlər. Bizim evdə pastayan adam olubdur, hər gün evdə adam olubdur. Bakıdan gəlmişdi, Vasif Məliyev idi, Vasif Məliyev, Vasif Quliyev gəldi, dedilər ki, bəlkə o aktı itirifdir. Dedilər aktifdir, Vasif Quliyev. Nasıl orqandı? Vasif Quliyev Bakıdan gəlmişdi. Aydındır. Dedilər ki, sizin aktılar itirifdir. Demək, bir də çəkim göstərim, baxın, bura, harada görürüz amanı gəncə. Valla, bomba tuşan momentdə gəlib, adam... Ondan sonra heç gəlməyib. Pirusdakı həmin vaxtı demirəm, mənə oğlum. Oralara da çəkim. Gördüyünüz kimi, evə ciddi ziyanlar dəyib, dağılıb, tökülüb, bütün şıqatırıl. Yox, hal-hazırda bu evdə yaşamalı vəziyyət deyil. Blokdur, bloku. Bloku remont eləyirlər. Bax, gördüyünüz kimi, bax, blokka çəkiblər, düzəldirlər. Amma evin içini təmir eləmirlər. Bax, bu blokdur. Bu da evin içidir. Mənə deyirək ki, özümüz dalınla gələk, hər
həmin dəqiqə gedər biz maraqlanardıq. Mənim oğlum Fatma müharibədəydi, mən heç həyatda yaşamırdım demək olar ki. Mən həmin moment özüm stresdəyəm, özüm orada onun bunun qapısında qalıram. Mən buldanla qaçım, onu cənab prezident, sizi ayırıbdır ki, gedin vətəndaşlarla məşğul olun. Mən niyə sənin işini icra eləməliyəm? Siz gəlin mənlə maraqlanmalısınız. Nəyə görə mən sizin işinizi icra eləməliyəm? Niyə sizin qapınıza gəlin? Siz mənim qapıma gəlsin, mənim oğlum döyüşüb sizdən ötəri. Siz kresloda belə oturanda mənim oğlum vuruşurdu. Mən ana kimi stresdəydim həmin günü. Mən heç demək olar ki, yaşamırdım. Mən hansı pul gözümə görünürdü. İndi çox şükür, Allah qurban olun, müharibə qurtardı. Cənab prezidentimizin sayəsində. Hamıya pul ayrıldı, bizə verilmədi xanım. Yəni, sizin də tələbiniz, istəyiniz odur ki, evləriniz təmir olunsun. Yox, evləri mən demirəm, bir şey təmir, bəzilərini təmir eləmişəm. İndi bu dəqiqə gedəsiz göstərəm, bomba nə tər ki, mən patologumu dağıdıb, elə də durur. Bəzi yerlər eləmişik, bəzi yerlər durur. Yəni, imkan dairəsində. Yəni ki, onun bunun qapısında nə qədər qalım qadanam, gör neçə ay müharibədən keçirdi, mən nə qədər onun üçün bacımdır, nə qədər qalmalıyam bacımın qapısında. Hökumət də gəlib, hökumət eləyir, prezident, cənab prezident bu ayrı. Bu icra eləyənlər var ya, günah onlardadır. Prezident niyə nəsə, prezident bir nəfərdir. Bu icra eləyənlər düz eləmirlər. Bizim zəhmət olmasa, haqqımızı versinlər. Özür yol da olur bizdə. Biz pislik eləmək istəmirik. Orada bizə də verməzlər heç nə. Sizə nə qədər ziyan dəyib, çoxmu dağılıb evimiz? Bizdən yəni iki tərəfində yuda apardı. Təmiz söktü. Həlak olan oldu o zaman deyəsən. Şəhid olan oldu, yaralan oldu. Ancaq bizim bu parkın başında 11 nəfər qonşumuz şəhid oldu. Çox üzr istəyirəm. Yəni o mənə də demirəm. Anası belə çat gedənə gətirdilər 1000 manat verdilər. Amma mənim evimi bir dəqiqə göstərdim. Nə halı dağıldı qonşularımızın evi. Nə zəhmət olması göstərərdi canlı yayında. Buyurun göstərin. Vətəndaşlar. Buyurun, buyurun, bu dəqiqə göstərim. Nə hallı dağıldı. Bu dəqiqə getdi, hərə düşdü. Bir dəqiqə dəyən, zəhmət olmasa, üzr istəyirəm, üzr istəyirəm. Bununla bağlı, haralara müraciət eləmişsiniz, kimlərə demişsiniz? İcra hakimiyyətinin hər yerinə. Yox, dövdür. İcra hakimiyyətlərinin, özümüzün icra hakimiyyətlərimiz var. Buyurun, baxın, zəhmət olmasa. Baxın, görün, nə qədər uçub evlər, qapılarım, 8 metr evin uzunda qapını götürdü, bomba vurdu o tərəfə. Şiferlərindən belə-belə mərmilər, anaman işçilər gəldim, baxın, görün, necə uçub, baxın, patologumuz adım, hamısı. Gəldi, qapını görün, nətər uçurduqdur. Anaman işçilər gəldi, mərmi yığıblar bizim məhlədən, nə qədər, şiferlərimi deyək, indi bu deyək, burada var. Baxın, görün, nətər tökülübdür, təzə remont eləmişdik, toy eləmək istəyirdim oğluma. Zəhmət olmasa. Yox, kasetində öldür. Bu, Elbrus var. Baxın, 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 nətər deyiş, bax, çəkifdir. Bunun hamısı mərmilərin şeylərdir, gəlib götürdülər, qəlpələridir. Ana maşda gəldilər, bir meşox yığdılar, apardılar. Elə şey gəldilər. Elbrus var kətədir, uçuşan bura. Evimdə belə çat əmələ gəlibdir. Bu, hökumət baxır, yenə deyirəm, cənab prezidentin burada bir günahı yoxdur. O, icra eləyənlərdədir günah. İcra eləyənlərdədir. Zəhmət olmasa bizim səsimizi çatdırır. Hürmətli izləyicilər, bu videolar paylaşın, bu insanlara yardım edin. Sizdə də eynidir də, xanım kimi? Bizdə də, yəni bizə də ödənməyə peşinə. Təmir pulu verməli idi, onu da vermədilər. Deməli, bir blokda 13 ev var, 13 evdən 3 evə verməyiblər, ad yoxdur. 8-nə veriblər, qalıb, yox, 10 evinə veriblər, qalıb 3 ev. Adı bir tələbini evindən çat gedənə gətirdik. Yəni iki tərəfdə təmir eləmişik. Özümüz təmir eləmişik. Aydın. Adı stres bunu sənə bilməyəm. Evləri dağılan zaman söz verilir. Hətta prezident göstəriş vermişdi ki, pul ayrılsın, evlər remont olunsun və vətəndaşlara da pul ayrılsın 1000 manat civarında, belə deyək. Amma burada bəzi ailələr var ki, ev yox, burada bəzi ailələr var.